Bugün dünya baxışı izləyəcəksiniz. AXCP sədrinin nikah prelaksiyası və aksiyaların gələcəyi barədə mövqeyi. Nursultan Nazarbayev yenidən Qazaxıstan prezidenti seçildi. Yaponiyada Fukushima stansiyasında son yeniliklər. Dünyaya baxışda gündəlik xəbərləri sizə təqdim edirik. Amerikanın səsi Washington. Ötən həftə sonu Azərbaycanın müxalif siyasi partiyalarını, ictimai xadimlərini və ziyalılarını, o cümlədən çoxsaylı deputatlığa keçmiş namizədlərini birləşdirən İctimai Palata Bakının mərkəzi küçələrində istefa, azadlıq şüarları ilə etiraz aksiyası keçirib. Paytaxtın mərkəzdəki küçə və meydanlarına, metro stansiyalarının çıxışlarına, çoxsaylı polis dəstələri nəzarət etməsinə baxmayaraq, etiraz aksiyası fəvvarələr meydandan başlayaraq, sahil, 28 may, nizami metro stansiyaları və təzə bazar da daxil olmaqla bir neçə kilometrlik ərazini əhatə edib. Mitingdən sonra Amerikanın səsinə müsahibə verən Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimli bildirib ki, 300-dən artıq adam nəzarət altına alınıb. Hazırda həbs olunanların sayının 30-a yaxın olduğunu bildirən partiya sədri, inzibati qaydada həbs edilənlərin hələ də polis tərəfindən saxlanıldığını, 5 nəfər haqqında cinayət işi qaldırılacağını bildirib. Onun sözlərinə görə AXCP-dən Fuad Qəhrəmanlıya, Musavatdan isə Arif Hacılıya qarşı belə bir ittiham irəli sürüləcəyi ehtimal olunur. 2 aprel aksiyasında heç kəsin vitrinləri sındırmadığını dilə gətirən Əli Kərimli, etiraz aksiyalarını davam etdirəcəklərini bildirib. Növbəti aksiyalara daha ciddi hazırlaşacağıq, deyə AXCP sədri fikrini tamamlayıb. Liviya üsyançıları strateji liman şəhəri olan Breqanı almaq üçün yeni səylərə başlayıb. Bu arada Liviya hökumət nümayəndəsi isə döyüşlərə son qoyulması barədə danışıqlar aparmaq məqsədi ilə şəhərə səfər edib. Breqa uğrunda döyüşlər də digər şəhərlərdə gedən döyüşlərlə oxşar ssenaridədir. Tərəflər itirdikləri şəhəri geri almağa çalışır. BMT isə Liviyada NATO-nun hava hücumlarında iştirakına son qoymağa hazırlaşır. Liviyanın müvəqqəti xaricilər naziri Əbdül Ati Əl-Obeydinin bugün Türkiyə rəsimləri ilə müxalif qüvvələrlə atəşkəs əldə olunması üçün Ankaranın vasitəçiliyi barədə danışıqlar aparması gözlənilir. Dünya Baxış Web Xəbər Bülletininə baxırsınız. Qazaxıstanda dünən keçirilən seçkilər uzun müddət hakimiyyətdə olan Nursultan Nazarbayevin qələbəsi ilə başa çatıb. Bu saylardan erkəşəliqə. Mərkəzi Seçki Komissiyasının açıqladığı nəticələrə görə 70 yaşlı Nazarbayev səslərin 95,5%-ni əldə edib. Nursultan Nazarbayev deyib ki, bu göstərici xalqın mənim 20 illik işimi təqdir etdiyinə işarədir. Qazaxıstana 300-ə yaxın müşahidəçi göndərən ATƏT isə seçkilər zamanı şəffaflıq olmadığını bildirib. Qrup bundan əvvəl eyni imzalar və səsirmə qutularının doldurulması kimi ciddi saxtakarlıqlara yol verildiyini deyir. Təhlilçilər Nazarbayevin qələbəsini təxmin edirdi. Müxalifət seçkiləri baykot edib. Yaponiyanın təhlükəli atom elektrik stansiyasının idarəçiləri deyir ki, daha radioaktiv suyun ambara yığılması üçün ambardan 10 min tondan çox su okeana boşaldılacaq. Kabinet katibi Yuki Edano bugün mətbuat konferansında bu planı təsdiq edərək, belə bir addım təhlükəsizliyi təmin etmək üçün qaçılmazdır, deyib. Rəsmilər Fukushima stansiyası yaxınlığındakı suyun tərkibində limit səviyyəsində minlərlə dəfə artıq radioaktivlik qeydə alıblar. Şənbə günündən bəri sızmanın qarşısının alınması səyləri fayda verməyib. Bugün enerji şirkəti sızmanın qarşısını almaq ümidi ilə suya rəngli maya qatmağa başlayıb. Dünya baxışda günün əsas xəbərlərini izlədiniz. Son yenilikləri mən Emil Quliyev çatdırdım. Etibarlı xəbərləri bizdə amerikanın səsi.org-da izləyin. Sabah eyni ünvanda görüşənədək.